Ənənəmizə uyğun olaraq televiziyamızın qızıl fondundan maraqlı və eksklüziv görüntüləri təqdim edirik. İzləyək. Oktyabrın ışığı bu kızların hayatına nur çilemiştir. Onların süratle işleyen zarif elleri de insanlara ışık bahşedir. Bu kızlar Bakı elektrik lampaları zavodunda işleyirler. Respublikamızın çölleri, tepeleri, dağları elektrik xətlərinə bürünmüştür. İndi Azərbaycan təqribən 3 gündə 1920-ci ildəki qədər elektrik enerjisi istehsal edir. Bu kəndli oğlan Mingəçevir su elektrik stansiyasının tikintisinə gələndə belə idi. Getdikcə mətinləşir, püxtələşirdi. O, sosialist əməyi qəhrəmanı Sarvan Salmanovdur. Şamxor su elektrik stansiyası, süni qurğular, insan əli ilə yaradılmış dəniz. Sovikapi MK siyasi bürosu üzvlüyünə namizəd, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş Tərtər çayı üzərində tikilmiş dəryaçanı açır. Torpağa həyat verən su saysız hesabsız kanallarla Muğan və Şirvan düzlərinə axır. Bu dirilik suyu insanlara bol məhsul, firavan həyat bəxş edir. İldə yarım milyon tondan artıq məhsul yetirən tambıqçılarımızın əməyi şöhrətə layiqdir. İki ildir ki, Respublikanın taxılçıları 1 milyon tondan çox məhsul yığırlar. Onlar 1977-ci ildə dövlətə taxıl satışına dair sosialist öhdəliyini artıqlaması ilə yerinə yetirmişlər. Respublikanın kənd təsərrüfatı qətiyyətlə sənaye təməli üzərinə keçməkdədir. Heyvandarlığın kompleks mexanikləşdirilməsi təcrübəsini öyrənmək üçün ölkənin müxtəlif yerlərindən mütəxəssislər Azərbaycana gəlmişlər. Üzümçülük böyük sürətlə inkişaf etməkdədir. Son 10 il ərzində üzüm istehsalı demək olar ki, 3 dəfə artmışdır. İndi Azərbaycan ildə 700 min tondan çox üzüm istehsal edir. Və 1 milyon ton üzüm uğrunda qəti hücum başlanmışdır.